Oğlanlar kimisə göndərmək istəyəndə birini nümayiş etdirirlər. Fuad Əzimov onu firmadan göndərməmiş özü getmək istəmir. Səs fiyə burdan çıxartmasaq, biz burada mehribancılıq taxmayacaq. Firmanın qocaman iştirakçısı onların sevgi üç bucağını münasibət bildirib. Musa Vladimirin oyun oynadığını iddia elədi. Hatta yaxlaşıram, Musa deyəcəm, bəsirəm, əsəbiyyət. Açıq edeyim. Oyunu oynayır Musa, bunlar da çatır. Rəşad Quliyevin ona olan sevgisindən istifadə edən Günəl İbrahimova onu da öz tərəflərinə çəkmək istədi. Açına səs verək. Niyə? Qeyd edeyim ki, mən qız otağını silmirəm. Gecə olub səslər açıqlandıqda, gizli qurulan planlar da su üzünə çıxdı. Bütün bunlar, axşam saat 9-da, Region TV-də.